Allah, salamu aleykum. Hamının bayramını təbrik edirəm. Allah bizləri Əhl-i Beyt Əleyhimiz salamdan ayrı salmasın inşallah. Gələn qonaqlarımı salamlayıram. Allah elmlərinə bərəkət versin, qələmlərinə bərəkət versin səslərin. İnşallah həmişə Əhl-i Beytlə uca qərar versin inşallah. Bu niyyətə səlavat zikr edək. اللهم صل على محمد وآل محمد خلائق سر مقصد سن هدف سن Xəlai qıçrəm, məqsədsən, hədəfsən, kitabullahda qiymətli cöhərsən, səmavət əhlinə izzət şərəfsən çox alidir kəmalın ya Muhammed doğuldun ta bəşər tapdı saadət zuhurunla cilalandı məhəbbət Kəlamın ilə məhv oldu cəhalət Gözəldür istisalın ya Muhammed İbadət səndə İbadət səndə tapmışdır qərarın İbadət səndə tapmışdır qərarın İtaət sənlə etmiş iftixarın Ədalət oldu aləmdə şuarın Keçilməzdür cəlalın Şeirlər Kəbədən dartıb cıran sən Şeirlər Kəbədən dartıb cıran sən Babam tək bütləri yeksər qıran sən Şəriət bayrağın yüksək vuran sən Elim yeksər salıb sinəndə məskən Cəmalındır edib dünyanı roşən sənin dostun olar iblisə düşmən Tapılmaz bir misalın ya Muhammed Nauri nur eyleyen gözel sensen Ruhi məst eyleyen gəzəl sensen Tacidar sən bizə başlarda belə tac olmaz Sin səndən alan heç kimə möhtac olmaz
Muhammed və Ali Muhammed sələvat. Amin.